televizyanın en gayri adi ifa şovu başlıyor. Hamya salam. Maskanın arkasında hangi meşhurun gizlendiğini tapabilirsiniz mi? Yakında bileceksiniz. Aycan. Maskalı meşhurlar birbiriyle mübarize yapacak. Onlar baştan ayağa kimi hususi kostüm giyinerek öz kimliğini sahnede ve sahneden kenarda gizledirler. Televizyada en çok korunan sir. Maskanın arkasında kimdi? Biz tapa bilmirik ki kimsen sen? Onların sesleri müsahibe zamanı değiştirilir. Ben kızım. Başa düştünüz ne yani? Çok çetin olacak onu tapmak. Çarşbaş kalmışım. Olabilir. Her verilişte meşhurlar tamaşaçıları ve dedektifleri heyran etme için mahnı okuyacaklar. Mənə elə gəlir ki... Aldada bilər bizi. Şovun sonunda bir maskanın arkasında hansı meşhurun olduğunu hamımız öğreneceğiz. Ve bununla o şovdaki iştirakını dayandıracak. Bugün 5 maska çıkış edecek. Molla Nesrettin, Nar, Garilla, Harı Bülbül, Kepenney. Şovun sonunda dedektifler bir maskanı hılas edip növbeti merheleye geçirecekler. Kalan 4 meşhurdan hansının maskasını çıxaracağı auditoriya ses vermesiyle müeyyən olunacak. Beləliyle maska başlayır. Akşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Neçə gündür mənə zəng edirlər. Zəng edirlər ki, maskanın altında kim gizlənir? Demirəm. Bilirsiniz niyə? Çünki özüm də bilmirəm. Hətta dünən yolda gedirəm, qarşımı kəsdilər. Ya, bu başqa hekayədir. Akşamınız xeyir olsun, ən sirli şov, maska şov efirdədir. Hər birinizə yaxşı əhval ruhiyyə arzu edirik və bildiyiniz kimi bizdə maskada 10 maska var və onlardan 5-i bugün möhtəşəm çıxışlarıyla məhz bu səhnədə olacaqlar. Gəlsin, gəlsin. Və təbiidir ki, biz bu maska arxasında gizlənən məşhurları tapmağa çalışacaq. Və tapmağa çalışacaq təbii ki, həm də detektivlərimiz var. Alqışlayaq zəhmət olmasa. Özü cavan olsa da. Ama aksakal kimi çok bilen Murad Arif. Baker Street'le London'da komşu küçede yaşayan Nigar Cemal. Açığı ona onu aldatmak mümkün değil. Hatta çalışsam bile belki cəhd edeyim. Bugün çalışacağım. Faiq Ağayev. Hər dəfə yeni adlar deyərək axtarış diapazonunu genişləndirən Kamilə Babayeva. Hoş gördüm. Bilirsiniz, maskalar arasında hər zaman axtarışdadır. Fikirləşdi ki, kimi axtarır? Axtardığını tapdıq. O, Rafali axtarır. Coşkun Rəhimov. Hoş gördük hər birinizi, hörmətli detektivlər. Bugün 5 maska burada çıxış edəcək. Və 5 maskadan yalnız birini siz xilas edəcəksiniz. Şovumuzda saxlayacaqsınız. 4 maskanı isə bizim auditoriyamız məhz səs verməklə bir nəfərin maskasını açacaq. Və baxaq görək, həmin maskanın arxasında hansı məşhurdur? Və ən maraqlısı bilirsiniz nədir? Hansı maska açılacaq? Heç deməsən ki, keçmişi tırtıldı. Çünki o qədər gözəldir ki, Kəpənək gəlir!
rəngarəngdə, kəpənək. Gəlin birlikdə ipucuya baxaq. Xanımlar və cənablar, mən kəpənək sizi yenidən salamlayıram. Dərdləşmək istədim sizinlə. Bəs deyirdilər, ömrü bir gün olur kəpənəklərin. İnanmayın, bu sirli oyunun içində adam özünü sirdən danışırsa ki. Amma kəpənək üçün buna rahatlıq yaddır. Gülə gülə gülə, gülə gülə gülə, caşsın könlümüz. Gülə gülə gülə, gülə gülə gülə, asın. Keçən dəfəki çıxışım sizə necə gəldi? Gülə gülə, düşünürəm ki, mühteşəm idi. Niyə bu qədər əminəm? Çünki nadir hallarda hissim mənə aladır. Özünə yaman razıdır ya, özünə yaman razıdır. Hələ də kəpənəyin kim olduğunu tutmamısınızsa, onda daha bir ifanla qarşınıza uça-uça gəlirəm. Göydə bir cavuç tüzəşdi. Saçımda əlinin tumarı qaldı. Ovcumda əlinin istisi qaldı. Məni aldı səndən, getdi bu qatar. Göydə bir cavuç tüstüsü qaldı. Saçımda əlinin tumarı qaldı. Ovcumda əlinin istisi qaldı. Baxma deyəndə maskaları qaldırar o. Mən Samirə əfəni demişəm. Uzaqdan yaxından keçər bu qatar. Gecələr yuxundan keçər bu qatar. Gülsən gülüşünü doğrayar biçər. Ah çəksən ahından keçər bu qatar. Baxma, qatarın dalınca baxma, çünki biz maska şoya baxırıq. İstəyərdim ki, deyəsiniz, sizcə maska altında, maska arxasında kimdir? Və təəssüratlarınız, çıxış, musiqi, rəqs, hər bir şey. Mən düşünürəm ki, burada elə hər bir detal sizə xüsusi olaraq toxundu. Elə Faiq bəy, sizdən başlayaq. Bir mənalı olaraq müğənnidir. Bir mənalı. Yəni, başqa sənətin daşıyıcısı deyil. Çünki belə oxumaq üçün, bu boğazları vurmaq üçün gərək müğənni olasın. Eytimallar o dəfədən dəyişmir.
Ayan Babakeşiyevə deyəcəm. Və ya daha bir versiya var idi. Biz burada söhbət eləyirdik bizim gözəl kəpənəyimiz. Kəpənəydi, elfdi, bilməm, qulaqları elf qulaqlarıdır amma. Kəpənəydi sadəcə elə bir dövrdə. Samir əfəndi də ola bilər. Nağıllar aləmində də ona görə. Samir əfəndi də ola bilər. Murad dedi ki, Samirə bu mahnını hətta ifa eləmişdi. Onda mən deyən versiyanda dinən bağlayaq bu söhbəti. Bunu yox, mən öz ehtimalımı Muradın faktı ilə təsdiqlədim. Ehtimal olaraq iki nəfər fikirləşir, amma müğənnidir 100%. Amma mən öz versiyamdan imtina edirəm. Ona görə yox ki, Faiq bəy o versiyaya yaxınlaşdı. Öz versiyamdan imtina edirəm. Canında bir sənin nələr var? Çünki, hansı mısın? Danış. Mənə elə gəlir ki, Samirə Əfəndinin ifasında bu qatarın dalınca baxma bu ölməz Flora Kərimova repertuarından bu gözəl əsəri artıq oxuyub və hər kəs onun ifasında eşidib deyə məncə risk etməzdi yenidən onu burada oxumağa. Səsini dəyişsə belə? İndi səs məsələsinə gələcəm. Bəlkə başqa cür oxuyardı. Səs məsələsinə gələcəm. Məncə Samirə Əfəndi səsini dəyişsə də belə oxumazdı. Belə oxumazdı. Yəni, dəyişərdi, başqa cür oxuyardı. Mən burada səsini dəyişmiş Samir Əfəndi görmədim. Ümumiyyətlə, mən hesab edirəm ki, yəni, türklərin bir sözü var, bizim dilimizdə kök salmıyor bu ifadə, səs sənətçisi. Yəni, müğənni bir çox adamda, hamıya səs sənətçisi kimi yanaşmıram. Mənə gəl ki, bu ifaçı səs sənətçisi deyil. Elə ipuclarını da əldə rəhbər tutaraq, misal üçün, dedik ki, dünyanın bu tərəfində qanadımı çarpıramsa, o bir tərəfdən səsi sədası gəlir. Gənc nəsil müğənnilər arasından var biri, hansının ki, elə Azərbaycanda, Bakımızda yaşayıb yaradaraq, səs sədası qonşu ölkələrdən gəlir. Baxışları, diqqət cəlb etmə faktoru var. Bu, his ola bilər və heç kim bilmir. Hissin belə bir iddiası var. Deyir ki, ay dostlar, mənim səsim var. Mən istəsəm səs sənətçisi kimi oxuya bilərəm, amma mən daha çox hip-hop janrına yaxın ifa etmək yolunu seçmişəm. Kim bilir, bəlkə də maska verilişi his üçün o şansı verdi, hansında ki gəlir və səsin göstərir. İmtinacı Murad Arif imtinacı. Amma his deyil, dəqiq deyirəm. Amma çox his kimi mərcə girə bilərəm. Ola bilər, amma his deyil. Nədən mərcə girirsiniz, Faiq bəy? Efirə deməyək də. Amma lan, maska oyunu, nə mərcə girmək? Dostlar, məncə mərcə eləməyin. Mən bu ifadan sonra, bu gözəl kəpənəyin görünüşündən sonra, valla, elə bir alətlə gəlmişəm ki, bura. Mən kəpənəyi tutmaq istəyirəm. Gəlin, tutum. Onu gətirin bura və o deyəqə bilək kimdir. Harad! Gəl bura. Gəl, Tiriz oğlum, mən səni çox istəyirəm. Gördüm, yox. Biz kəpənəyi tutursan, sən milçəyi tutursan. Elə kəpənəyi tutarlar. Kəpənəyi ehmalca. Ümumiyyətlə, kəpənəyə belə tutarlı. Zoo müdafiəçilər indi sizə qarşı nəsə çıxış eləyəcəklər. Siz niyə onun işgəncə vermək istəyirsiniz? Yox, tutmaq işgəncə istəyirəm. Mənə ki, bizim oyundan başqa heç bir işimiz yoxdur. Tutanda onun qanadları var. Kamilə xanım, sizin versiyanız? Qədişində, şəndi də birinci. Yaxşı, Coşko bəy. Mən disəm, siz versiyalarınızı bağlayasınız. Mən keçən dəfə... Kəpənək necəsən, yaxşısa, başından belə elə bəs eləyir. Çox veçsiz kəpənəksən, Nazlı. Yox, yox, yox. Heç də sənin vecimə deyil. Nazlı kəpənəkdir. Yox, belə naz olar. Naz eləyir, naz eləyir. Veçsizdir. Bax, o maskanın içində peşəkar bir insandı. Səhnəni görmüş bir insandı. Səhnəni tanıyır. Məşhurdur. Məşhurdur. İşıqları çox gözəl hiss eləyir. Yəni, həm qeymini, ayağını elə atır ki, o uzun paltarda hər müğənnilərimiz yeriyə bilmir. Yəni, yerişindən görünür ki, bu insan konsert salonlarında çoxlu müvəffəqiyyətli konsertlər verib. Nigar xanım, bayaqdan ipucular getdi, keçən dəfədir. O ipucular sizə heç nə mi demədi? Yəni, müzakirə getməli sanki. O ipucular mənə biraz çatmır. Bilmirəm niyə. Çatdıramıyorum, tərcümə edəyəm. Deyəsən, sizə də maska şovdan sonra kəpənəklər başla fırlanır. Amma bir şey deyə bilərim. Əvvəl çıxanda, yəni mağdı başlayanda düşündü, bəlkə Sevda Yaxyayeva. Amma Sevda Yaxyayeva hər il bizdə belə hup, yox. İndi də? Hə, yenə, yəni hər il. Məncə indi yox. Amma maraqlı versiyadır, ha. Bəli, yox, yox, ola bilər, xamilədir yenə. Doğdan, təbrik edin, buradan Sevda Yaxyayeva. Ən xırda detalları izləmək istəyirsən, maska şovaya baxın. Hamısını açıb danışırlar. Hər şeyi danışırlar burada. Sonradan düşündüm ki, hissdir. Amma bir şey deyə bilərəm, yəni kəpənəklə bağlı özgüvən, sərbəst.
Aha. Həm də hiss olunur ki, sərtdir, həm də cazibədərdir, o qədər maraqlı bir obrazdır. Yəni, mən baxıram, bayılıram. Amma kimdir deyə, yəni, biraz çətinlik çəkirəm. Mən düşünürəm ki, Aysel Alizadədir, amma bəlkə Aysel I'm wrong. Yəni, some kind of. Amma özü də dedi ki, narahatlıq mənə yatdı. Yəni, bivə iç sözü yerinə düşür, ha? Amma bizim səhnəmizdə kimə yatdı? Çoxsu belədir. Nə yatdı? Narahatçılıq yatdı mənə. Aysel ola bilər, yəni, o baxımdan. Çox belə rahat bir insan. Amma bilirəm ki, cavan bir insandır. Cavan, yəni, yaşlı bir insan deyil. Bu, mən bilsəm ki, İlahə Şıxlinskayanın belə səsi var. Davranışına və o, Coşqun bəy demişdi, veçsizliyinə görə İlahə Şıxlinskaya versiyasında deyərdim. Kamilə xanım, sizin və Coşqun bəyin versiyalarını eşitmək istəyirəm. Ad çəksəz, əl olar da sizinlə. Kim, sən? Buyur, mən, buyur, mən sən? Buyur, buyur. Ha? Üç, dörd. Bu, keçən dəfə mənim variantım Nura Suri idi. Dəyiş. Dəyişirəm. Çünki o deyil. Dəyişirəm, amma o da ola bilər, yenə necə deyirəm. Necə yox? İndi elə bir versiya deyəcəm ki, bəlkə də hamınız şoka düşəcəksiniz. Oxuyan var. Nəfəs. Nəfəslə Zeynəb. Nəfəslə Zeynəb. Zeynəbə oxşadı. Ola bilər, amma. Ola bilər. Bəlkə Pərviz Bülbülədir? Yox da. Zeynəb. Yox bir. Amma olsaydı, sən gör necə dəyişim eləyib, əgər olsaydı. Əlbəttə ki, o. Yəni, əgər olsaydı, alqışlayardı. Ayaq üstə, ayaq üstə. Bu boyda dəyişim etmək çox çətin şeydir. Kamilə xanım. Həm ayaq üstə oxuyur. Çox versiyalar deyildi, hətta Pərviz Bülbülənin də adı çəkildi. Mənə elə gəlir ki, Aysel Əlizadəyə də düzdür, bənziyir müəyyən şeylərdə. Mən Ayan keçən dəfə söyləmişdim, bugün sanki artıq o fikirdən biraz uzaqlaşıram. Məncə Aysel. Əla, çox gözəl. Gəlin bir məsələyə keçdələk. Hörmətli detektivlər, hörmətli auditoriya tamaşaçılarımız. Axı bizim maskanın hələ bir yalan, bir doğru faktı var. O da sizə kömək eləyəcək. Hələ mən auditoriya müraciət edəcəm. Hələ onların da köməyi var. Hörmətli kəpənək, zəhmət olmasa özün haqqında birinci və ikinci faktı deyək. Yalan, doğru. Bunu siz müəyyən edəcəksiniz. Mən hələ ki subayam. Subayam. Hələ ki subayam. Hələ ki subayam. Bizdə də subay çoxdur. Aha, Zeynəb də subaydı. Bizdə də subay, pardon, yəni çoxdur. Subaydı deyəsən, ha. Beynəlxalq dərəcəli idman ustasıyam. Beynəlxalq, ikinci... Yox, yalandır. İkincisi, mən inanmadım. Hörmətli auditoriyamız, hörmətli bizim tamaşaçılarımız, mən istəyərdim ki, siz detektivlərimizə kömək eləyəsiniz. Deməli, kəpənəyimiz dedi ki, əgər təbii ki, bunu qəbul edirsinizsə ki, doğrudur, alqışlayırsınız, daha çox alqışdan başa düşəcəyik biz bunu. Və əgər az alqış olsa, deməli, sizin üçün bu səhvdir, yəni doğru deyil. Beləliklə, birinci fakt, mən subayam, dedi. O da, o da, o da. Və sonra dedi ki, mən beynəlxalq dərəcəli idman ustasıyam. Təsəvvür edin. Orada iki nəfər alqışladı, mən onları alqışlayıram. Yəni, siz başa düşürsünüz, yəni doğrudan da idman ustası. Ağa, detektivlər, təsəvvür edirsən ki, ailəli idman ustasıdır. Yəni, yalan çıxdı birisi, o birisi çıxmadı. Ailəli idman ustası. Kim olabilir? Ailəvi idman ustası. Bir məqam deyim, biz niyə... Ailəli. Yəni, subay yox, ailəli. Bir fikri inkar etmiş oluruq. Bəlkə bu maska arxasında dayanan həqiqətən idmançıdır. Hiç müğənni deyil. Amma idmançıdırsa çox gözəl səsi var. Misal üçün, bizim məşhur idmançılarımızdan Zülfiyyə xanım var. Və mən bildiyimə görə onun musiqi hissiyatı var. Ola bilər. Amma hərbəsə həqiqət var sözündə. Yəni, elə evdar xanımlar var ki, gözəl səsləri var ki, yəni... Yola verir. Şərait imkan verməyib onları bu sənətə ayaq atmağa. Kəpənək, uç buradan. Kəpənək, zəhmət olmasa, mən sizə kömək edeyim. Hər kəs öz versiyasında qalır və biz yavaş-yavaş kəpənəyi yola salırıq alqışlarınızla. Detektivlərimizin bu an olan təxminləri belədir. Kəpənək maskası arxasında kimdir? Sizin şov, maska şovu davam edir hörmətli tamaşaçılar. Keçən dəfə onun geyimi hamının diqqətini cəlb etdi. Düşünürük ki, elə bu dəfə də diqqət cəlb edəcək. Qorilla gəlir. Qorilla
Mən sizə artıq ipucu deyə bilərəm, güclüdür. Gəlin ipuculara baxaq. Ən sevdiyim filmlərdən biridir. Ona baxanda elə bil özümü görürəm. Elə biz də səni görürük. Düşünə bilərsiniz ki, özümdən çox razıyam. Özündən razı olmayan qorilla olmaz. Yəni səsim olmasa? Heç demirlər. Özümdən çox razıyam. Səhnə çıxışım üçün hər şey hazırdırsa, məni qarşılamaq vaxtıdır. Alqışlarınızı qorilla üçün əsirgəməyin. Yaşıl çamanda dalgalar bu dev çiçeğiyle oynadı. Deniz o mavi gözlü kız yaşlı tufanla oynadı. Üreyle canla oynadı. Coştu içinden kaynadı. Kəbənə gərə oxuyaydı. İlləri çox deyil bizim ömrün illəri. Qorillanın çox gözəl çıxışını, ifasını dinlədiniz. Coşqun bəy, sizinlə başlayadıram. Bəli. Diqqətlə baxırdınız. Kimi xatırlayırdınız? Sizcə maska arxası? Baxçini. Hə, maska üçün. Maska. Baxçini yadındadır. Yevgeni Baxçı, Jeni Baxçı. Bu mahnının gözəl ifacısı. Tamila Ağamiyeva ilə. Tamila xanımla oxuyurdu. Bəli. Onlara da bir alqış. Kimova da bir alqış mahnının bəstəkarı. Bəli, bəli, bəli. Bu mahnını onların ifasında sevdik. Biz çox gözəl mahnıydı. Baxçı Yatamiladı. Baskan içində. Hə. Sən biraz su iç gələrsən. Kim? Sizcə maska arxasında. Yəni keçən çıxışı da yadımıza salsaq, qeydlər də güman ki eləmisiniz. Bəli. Qeyd də var. İpucu da var idi və sonra ifa. İfa fərqli idi. Keçən dəfə Hind mahnısı oxumuşdu. Bugün bir bəstəkar mahnısını ifa elədi. Gələn dəfə nə olacaq? Gələn dəfə nə olacaq? Hamı üçün maraqlıdır. Hindistanda bəstəkar yoxdur. Yürü dəfə Hindistan, bu dəfə bəstəkar. Bəstəkar mahnısı. Hansı bəstəkarları tanırsan? Faiq müəllim, Hindistan bəstəkarlarına. Mən bəstəkarları tanımasam da olar. Xema Malinini tanıram, bəsimdir. O aktrisadır amma... İstədi mənim səhvimi çıxarsın. Mitvancıq raporti. Qob pauza versinlər.
Keçen dəfə 2-3 versiya var idi. Biri Yaşar mən versiyam, Çingiz Mustafa'ya versiyası. Yaşar versiyasını. Yusuf idi. Yaşar'ı siz demiştiniz. Çingiz Mustafa. Çingiz Mustafa. Bir də mən çox həm jestlərindən, həm oxu tərsindən, həm duruşundan düz deyə qarilla kimi dayanıb. Yəni bu verilən bir tapşırıqdır, bəli. Amma mən Fuadı görürəm onun üçün. Fuad Musayev. Hansı Fuad Musayev? Əgər başını kəssələr, hə. Yəni uzun boydu, uca boydu. Amma mən də onu demək istəyirəm. Yox, açma, mən balaca boyam. Yox, müqayisə üçün deyirəm. Yenə bunu dəqiqləşdirmirəm. 1.85 boyum var. 1.85. O da 90-a yaxındır. 90-a yaxındır. 5 santim o qədər. Ödə var da 5 santim. 1.85 lən sən, ağa. Sən özün haqqında çox yüksək fikirdəsən, ağa. Qarilla ayaqlarını birləşdirsə, hündür görünəcək. Yenə deyirəm bu zarafat. Özümə elə görəm. Bir həşdə. Qoy imkan verəcəmsə burada olun. Həmişə yüksəklərdə olasın. Bir alqış ağaya xahiş edirəm. Təşəkkürlər. Murad, buyurun. Valla, mən hiss edirəm ki, dedektiv həmkarlarım az sonra dəfələrlə Miri Yusuf adı deyəcək. Necə ki, keçən səfər demişdilər. Mənsə sadəcə olaraq... Hə, yox, okey. Sən öz vaxtında danışacaqsan, mən deyim, mən sadəcə bu fikri bildirmək istəyirəm ki, dostlar, sizə elə gəlmirmi ki, o maskanın arxasında Miri Yusuf kimi oxu, Miri Yusuf kimi dayan və Miri Yusuf kimi özü apar tapşırığı almış bir məşhurdur. Və bu ola bilər, bu böyük bir ehtimaldır. Mən inanmıram ki, hansısa bir müğənni, hansısa bir müğənnini, bax, belə peşəkarcasına parodiya eləsin. Ola bilər. Ola bilər, əzizlərim. Ola bilər, əgər bu misal üçün çox istedadlı, hətta parodiya qabiliyyəti olan Çingiz Mustafayev olsa, mən inanaram. İnanaram, o bu tapşırığın öhdəsindən gələr. Sadəcə olaraq, indiki ifasında, birinci indi Jimmy, acı, başa düşdüm, bizi çaşdırmaq üçün seçilmiş bir nömrə idi. Bu versiyada isə mən səsi eşitməyə çalışdım və burada deyəsən mən Çingizi görmədim. Mən burada heç kimi görmədim. Burada Fuadı da görmədim, yox. Heç kimi görmədin sən? Qarilla, Qarillanı gördünüz əsas. Yox, mən burada Miri Yusuf kimi oxumaq istəyən bir adamı gördüm. İstəyən, amma kimdir? Bilmirəm. Dur, çıx bayra. Xaş eləm, tərk elə bu... Qayıt. Bu boyda mükəmməl insanlar oturub burada, bizim dedektiv vəzifəsi veriblər. Deyir, bilmirəm. Güya siz tapdınız. Mən heç olmasa variant dedim də. Murad, amma sonda... Variant lazımsa, tamam. Mən hələ ki, Çingiz Mustafayev variantını rezerv saxlayıram. Çingiz Mustafayev. Rezerv saxlayıram öz adımda. Ən az danışan, hələ ki, bugün elə bir ki, biraz... Nigar, sizin fikircə, maska arxasında kimdir? Belə gözəl bir sözlər oxudu. İçində qaynama, amma qaynadır. Çox qaynadır, ha? Yenilik. Qaynadan bir oğlandı. Ya səndən gözləməzdik biz bunu. Bu girişi deyil, gəlmişkən hansı sözlər çıxacaq indi? Aha. Mən hiss edirəm ki, çox güclü bir insandı. Xasiyyəti çətin bir insandı. Güclü, fiziki güclü. Bürcü nədir sizin fikircə? Nigar, bürcü nə deyin zəhmət olmasa? Bürcü skorpiyondur deyəsən. Oha, bu da var. Əqrəb. Qarilla psixologun yanına gəlməyib. Okey. Sonra. Dərman da yazarsınız, reçet. Mən bilmirəm, mahnıları özü seçir ya yox, amma deyə bilərəm ki, yəni bu insan haradasa mənlə eyni yaşda ola bilər. Yəni 62 yaşı ola bilər haradasa ola? Yox, 72. Və Murad, indi dur çıx. Niyə? Hara çıxarsın mənə? Heç yerə gedən də deyiləm. Ya da çıxarıram. Mən tapdım Nigarın xətində deyəni. Hə, əşi deyiləm. Hə, nəysə. Mən düşünürdüm ki, Eminada bənzəyir Emin Ağalarov. Biraz onun belə duruşu var falan, oxumağı. Biraz sonra Elvis Presley'in geyimini falan sevir. Aha, var. Amma mən başqa bir insanım. Hamı, ay, Miri Yusuf, ay, Miri Yusuf, ay, ay. Hə, yox, rüya. Kimi yamsılıyırsınız? Siz aynı gör, danış. Mən deyəcəyim ki, Samir Cavazadır. Kimi yamsılıyırsınız siz indi? Kimi yamsılıyırsınız indi? Coşkunum. Ha, yox. Samir Cavazadır. Amma Nigar bəyaları müzakirə vaxtı yaxşı versiya dedi ki, əgər o... Nəyi sevirdi, dedi, King Kong filmini. Nigar dedi ki, deməli, 90-ların uşağıdır. Yəni, 90 təvəllüdlülər arasındadır. 90-dan uşaq qalar indi, ya. Sağ ol. Siz deyirdən 90-dan uşaq qalar. Uşaq.
Kamilə xanım, sizin cavabınız? İfa tərzi elə bildim ki, bizim Qarillanın daxilinə Eros Ramazotti girib. Düzdür, keçən dəfəki versiyalardan artıq bugünkü ifa deyəsən Eros'dur. Mənə bildirir öz fikrini. Bəli, odur, tapdınız, nəhayətdir. Bunların cütləşmə vaxtdan vaxtdır, Qarillaların, bilirsin. Neynirsən ki? Niyə var oğlan? Fəsillərə bağlı deyil, onlar da insanlar kimi istədiyi kimi. Faiq bəy, siz nə yaxşı araşdırmışsınız bunu? Da bilirdim, da hara gəlir, hə? Kamilə. Əzizim Qarilla, mən sənə onu deyim ki, mən çox sədaqətli bir insanam və ilk şovdan səni necə sevdimsə, hələ də sənə sevgim davam eləyir. Amma versiyamda bir az dəyişiklik edirəm. Azad Şabanov deyirəm. Ah, o da ola bilər. Onu heç düşünməyəm. Çox maraqlı variant idi. Faiq bəy. Kimə günə yola verdin, ha? Mən versiyanı deməzdən qabaq. Bizim oğlan iştirakçıların arasında məndən başqa arıq kim var? Heç kim. Arıq, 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 belə. Arıq. Mən. Oxuyan var ki, səndən başqa. Mənə də. Gərək mən sualı verməyəkdim. Yenə deyirəm, sənə... Mənə psixologum deyir ki, sən arıqsan. Sən psixologun səni sevmir. Yox, mən amına daha çox inanıram. Sevmir. Sən psixologu, psixolog lazım. Sən psixologun evində güzgü var. 100% var, amma əsas odur ki, amma ehtimal olaraq yenə söylürəm, səhnə plastikası, səhnə hərəkətləri, duruşu, düzdür, həmkarlarım da dedi, qarşısına belə bir tapşırıq qoyula bilər ki, məhz belə eləsin, amma həmkarım Mir Yusifi düşün. Biz bayaqdan detektivlər hər biri deyir ki, ipucular, ipucular, ipucular. Yalan doğru. Qarilla, məndə görün nə var. Yorduq, əsəni, yorduq. Buyurun, zəhmət olmasa, Qarilla bizə özü haqqında iki fakt deyəcək. Birinci faktdır. Sonra ikinci faktı. Biri yanlış, biri doğru. Hansı yanlış, hansı doğru? Təbii ki, həm auditoriya, həm detektivlər fikirləşsin. Buyurun, Qarilla. Birinci, parodiya ustasıyam. İkinci, tatu elətdirməyi sevirəm. Hörmətli auditoriya, deməli, dedi ki, mən tatu etdirməyi sevirəm, döymə etdirməyi sevirəm. Nə oldu? Abalam, yatmışsınız, əl çalın, ya da çıxın. Yəqin inanmırlar da o faktı da. Ya da dedi ki, mən parodiya ustasıyam. Onlar mən bir şey deyim. Parodiya ustası məsələsində yalnız və yalnız Samir Cavadzadə adı çəkilə bilər. Çünki Azərbaycan şov biznesində ən möhtəşəm parodiyaları Samir Cavadzadə edir. Amma əgər bu fakt yalandırsa, tatu məsələsində niyə heç birimizin ağına gəlmir ki, bu cin ola bilər, Ceyhun Zeynalov ola bilər. Ədalət Şükürovun da tatusu var, amma ədalət kompleksiyası görmürəm mən qarşımda. Yox, yox. Nigar xanım, nə fikirləşirsiniz? Yenə də fikirləşirsiniz? Yenə də bir eyni versiyada mı qalırsınız? Yoxsa yeni bir versiya gəldi? Parodiya ustası əslində bizdə Samir Cavadzadədir, amma bizdə Azad da sevir parodiyanı eləmək və möhtəşəm eləyir parodiyanı. Heç eşitməmişəm, xəbərsizəm. Nə qədər eşitmişəm. Hə, tatu ilə bağlı bilmirəm kim tatu vurub, vurdurmayıb, onu bilmirəm. Bizdə kimdə tatu vuranlar? Deyimə... Tatuşniklar bilmirəm kimdir, valla. Tatuşnik çox... Deyir mən. Biri mən. Nə? Ne, biri Coşkun, biri mən. Coşka. Biz niyə düşünürük ki, bu adam müğənnidir? Bəlkə bu heç müğənni deyil. Ona görə deyil, mən parodiya ustasıyam. Ya kim? İdmançı, aktor ola bilər. Kim var parodiyada yaxşı Coşkun müəllim? Bir müğənni var, həm parodiya eləyirdi, həm ədaləti də parodiya eləyə bilir. Coşkun? Toliki də... İlkin var, ilkin Fuad. Rafaelin. İlkin. Rafaeldə düymələr var. Nə düyməsi? Düymə yoxa düymə. Hardan bilirsən? Restoranda görmüşsən, düymə istəyirdi. Hə, düymə. Hə, o düymə deyirəm. Düymə, hə. Yo, Rafaelin məndən başqa işimi görməyib. Heç kim düyməyib? Mən də ondan başqa işimi görməmişəm, o da konsert vaxtı. Nə olub, avul duyursuz. Konsert vaxtı, yəni, istər-istəməz işləyəcək. Həsəd aparırıq, qardaş, həsəd aparırıq. Nə var ki burada? Əlbəttə ki, paxıllıq eləyin. Yox, paxıllıq ayrı. Həsədin yanındadır o da. Zarafat bir yana, parodiya edən gənc aktorları gəlir xatırlayan. Mən ilkin, mən elə bildim ilkindim. İlkin. İlkin, hə, bax, yazdım.
İlkində həm müğənni, həm də gözəl parodi. Bir də ki, bu Talih Yüzbəyev ola bilər. Oxşuyor bəbədən. Bu Talih Yüzbəyevin yarısıdır. İlkin. Yarısı. Bu variant da var. Amma yenə də mən Fuad Sayevi fikirdə. Kamilə? Bəhruz Vagif oğlu düşünürəm ki. Ola bilər ki, olsun. Ola bilər. Çox isə... Faiq bəy. Çox sevdiyim aktördən. Faiq Ağayev. Sizcə, son versiyanız? Nofəl ola bilər. Nofəl. Nofəl ola bilər. Aktorlardan Maroğlu. Nofəl Qarillanın yarısı boydadır. Amma Nofəl çox yaxşı. Yox, da elə də yox. Elə də yox. 1.50 boyu var, bir də... Yox. Yoxu, xətrinə deyməsiniz, amma bu Nofəl deyil, bu 1.80-dir. Nofəl çox yaxşı ifaçıdır. Və çox gözəl deyil, bu 1.80-dir. Çox gözəl parodiyyəçidir. Körpü seriyandan baş qəhrəmandan söhbət edir, düzdür mü Nofəl? Nofəl, aha, səsi var. Şahmalı olub. Və boyu təqribən məndən bir az artıq olar. Azər Aydəmir necə bəs? Yox. Azər Aydəmir? Azərin ancaq Aydəmiri burada var. Dəri təşəkkürlər. Qarilla və gəlin yola salaq. Alqışlarınızla Qarilla. Ay, bu nə bomba oğlandı. Bu muzikalinə bir adamdır. Bu çox muzikalinə bir adamdır. Mən öz versiyamdə qalıram. Detektivlərimizin bu an olan təxminləri belədir. Qarilla maskası arxasında kimdir? Və hamını düşündürən şov, maska şovu davam edir. Hörmətli auditoriya, sizdən alqış istəyəcəm. Çünki o, Miss Azərbaycan çiçəyi müsabiqəsinin qalibidir. Söhbət xarı bülbüldən gedir. Sizə bir ipucu verim. Çox nazlıdır. Gəlin ipucularla tanış olaq. Bir daha salam. Bilmirəm, bu xəbərlə sizi sevindirəcəm ya yox, amma siz mənim kim olduğumu hələ də tapmamısınız. Məyus olmayın. Tez-tez görüşmürdük, yəqin onlandır. Mənim kimi birisini isti qarşılamaq lazımdır. Mən axı isti sevən bitkiyəm. İsti qarşılamaq lazımdır, deyil? Mən isti qarşılamaq
qızı. Bu qız mənə bu dəfə laf çaşdırdı. Laf çaşdırdı ya bizi Faiqa. Yo, dağlı kimdi, dağlı kimdi? Çox möhtəşəm ifa idi. Alqışlayan zəhmət olmasa. Murad, istərdim elə ilk sizinlə başlayaq. Sizcə mən bir etiraf eləmək istəyirəm. Xarı Bülbülün birinci həftədə çıxışından sonra mən bir anlıq düşündüm ki, bu çox üzr istəyirəm, yəni qabaqçadan üzr istəyirəm. Niyə rahat deyirəm? Çünki fikrimi dəyişmişəm. Mən hesab edirdim ki, bu maraqsız bir personajdır. Hətta mən Xarı Bülbülü oyunu tərk etməsini istəyirdim. Niyə mən bunu indi rahat deyirəm? Çünki mən istəyirəm ki, bu personaj hələ çox qalsın və bizi belə təəccübləndirsin. Xoşuma gələn məqam odur ki, maskalar sözün əsl mənasında özləri də həftədən həftəyə dəyişirlər. Bir əhvalda, bir tonda qalmırlar. O çalarlar açılır. Və bu çalarlar artıq mənə başqa adları gətirdi. Diqqət, əziz həmkarlar, dedi ki, sizə bir sirr açım, siz hələ məni tapmamısınız. Demək, səsləndirdiyimiz versiyalar, Afaq Gəncəli və s. unuduruq. O, bizi aldada da bilər. Biz keçən verilişdən unutmuşuq onu. O, bizi aldada da bilər. Mən yaxşı, sadə lövcəsinə o versiyaları artıq bir kənara qoyum. Mənim artıq yeni versiyalarım var. Bu, Günay İbrahimli ola bilər. Niyə Günay? Niyə Günay? Mən istini sevirəm demək adındakı gün sözünə bir eyhamdır. Yanlış da deyə bilərəm, səhv də deyə bilərəm. İndi bu mənim beynimdə çözümlərdən gedir. Sonra, hər halda maraqlı amma sizin dedikləriniz. Səhnə performansı, dostlar, bu nə aparıcıdır, nə də aktrisadır. Yox, əgər aparıcı və yaxud aktrisadırsa, tez gəlsin bizim cərgəyə. Şov biznesə, müğənnilər cərgəsində. Çünki səhnəmizdə belə dinamik ifaçılar azdır. Azdır, amma var. Kim? Bu Səmra da ola bilərdi. Daha bir variant olsa deyəcəm. Mənim qulağıma dilər Nigar Cəmal. Yox, Nigar Cəmal. Nigar sizinlə davam edəyək. Nigar buradadır. Mən ot kimi ola bilərəm. Yəni, bu insan istəyəsəvən insandır, dediniz ipucilardan. Öylə mi? Yəni, mən düşünürəm ot kimidir, hiss olunur. Uff. Nigar xan, bir də dəqiqləşdirdi. Ot kimi, yoxsa od kimi? Yox, trafika kimi yox, od. Belə yan... Qlavik trafika. Trafika başqa bələ verdi, amma neysə. Biz sizə başa düşdük. Tamaşaçılar. Yazıq montajçı. Murad, mənim maskam deyil. Od kimi od. Bizdə əslində... Od kimi kimdir əslində? Bizim qanlərdən biri mən düşünürəm ki... Səndən başqa var ki? Var, Tuzalə var. Od kimi. Bəli. Okey, mən düşünürəm Aysel, Eurovision-də bizi təmsil edən Aysel. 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 Faiq bəy, deyəsən çətin oldu. Yox, çətin olmadı. Mən də bəyələri tünzələni fikirəşdim. Amma daha bir versiya var, diqqət həmkarlar. Rəqqasə Fatimə. Fatimə həm gözəl oxuyur, həm belə hərəkətlər eləyə bilər. Həm də figurası da indi hal-hazırda belədir. Hal-hazırda. O qədər sürətlə dəyişir ki, show business-də bu şeylər. Yuxarı tarix də yazır. İnsanlar pəhrizlə darıqlaya bilərlər. Sən ki, bilməlisən onu. Bax, Rəqqasə Fatimə maraqlıdır mənim üçün. Mən də Səmra barəsində fikirləşdim. Mən də bir ara hərəkətlərə... Yox, Səmra daha arıqdır. Hə? Daha arıqdır. Çox arıqdır. Olsun. Həddindən çox arıqdır. Olsun. Arıqdır, hə. Olsun. Arıqdır, hə. Olsun. Bilmirəm, Tünzalə də ola bilər, Səmra da ola bilər, amma Rəqqasə Fatiməni gəlin fikirləşək. Fikirləşək. Kamilə xanım, siz kimi fikirləşirsiniz? Bizim Xarı Bülbül söylədik, istini sevir. Doğrudur mu? Bəli. Bizim aktrisamız var, Günəş Təqin. Bəlkə də odur, bəlkə də günəşdir. Günəş kimi parlayır qarşımızda. Günəş Mehdizadə, düşünürəm ki, odur. Çünki roldan rolə də girməyi bacarır. Ola bilər. Mehdizadə. Coşkun bəy, bəlkə, bilmirəm, idmançıdır, bəlkə aktyordur, bəlkə aparıcıdır, bəlkə də müğənnidir. Hər halda sizin təxmininiz. Mənim elə variantım yoxdur. Olar mən iki versiyanı eşidim, sonra deyərəm. Faktlarla söhbət gedir. Təbii ki, niyə də yox. Hal-hazırda bizim Xarı Bülbül özü haqqında iki fakt deyəcək. Birinci və ikinci faktı. Yalan və doğru faktı. İndi yalanı doğrudan özünüz ayıracaqsınız. Hörmətli auditoriya və tamaşaçılar, hörmətli detektivlər. Hörmətli Xarı Bülbül, buyurun. Birinizlə qorxuyam.
Eldar Qasımov. Uşaq vaxtı mənə iki ad qoyulub. Gəlin auditoriyaya müraciət edək. Auditoriya, hörmətli auditoriya, alqışlarınızla təyin edəcək ki, sizin fikrinizcə hansı fakt doğruydu. O dedi ki, birinizlə qonşuyam. Ya bu versiya doğrudur, ya da uşaqlıqdan mənə iki ad qoyulub. Auditoriya fikirləşir ki, uşaqlıqdan mənə iki ad qoyulub, bu daha uyğundur. Hər halda özünüz qərar verirsiniz. 100% kiminsə qonşusudur. Gəlin qonşularınızı tanıyaq. Gəlin, gəlin başlayaq. Bizim qonşumuz Cabir İmanovdur, o 100% deyil. Yo, mənim qonşum Murad Dadaşovdur. O deyil. Sığmır. Suna Kasimoğludur. Fay bəy, siz Suna Kasimoğlu dediniz. Suna Kasimoğlu dedim. Uyğun gəlir amma əslində. Yox, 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 yox. Yox? Niyə, nəyi uyğun gəlmir? Oxumağı. Hə. Nigar deyir, qonşularım çoxdur. Qonşularım çoxdur. Kim? Deməli, amma kömək eləməlisə, çünki vallahi bilmirəm heç... Eləyək. Mən istəyirəm ki, mən zalda kömək eləsin. Eldar Qasımov. Eldar Qasımov. Yox, deyirlər. Yox. Coşkun Rəhimov. Coşkun bilmirdiniz, qonşuyu. Coşkun burada da. Sən balkonu görmürəm. Üzməyiz qonşu sayılmır, blokdan sayılır, içərdən sayılır. Hə, qonşuyu, düz deyir. İdman və turizm naziri, o da mı, o da ola bilməz. Amma o uca boydu, çox uca boydu. Gənclər İdman naziri, bəli. Fərid Qayıbovdan söhbət edir, dəcə. O deyil dəqiq. Sonra bir dənə boxçu var. Bir saniyə, bir saniyə, sizə dediyiniz. Eduard Məhmədov. Bir dənə baxın. Yox, bir dənə boxçu var idi. O var, nəsə var yəni. Onda boksçu var idi, amma o da deyil. O da... Və Ceyhun Qala. Ceyhun kim? Ceyhun Qala. Ceyhun Qala. Bir dənə də yoxlayım. Deməli, Nigarın qonşusu deyil, sonra? Yox, yox, mənim qonşusu. Kamilə, sizin qonşularınız? Sən qonşu. Məndə elə bir məşhur qonşu yoxdur, onu deyəm. Biz səndən qonşu yoxdur. Biz... Sən məşhur saymırıq. Məşhur saymırıq. Yəni... Buyurun, Murad. Mən versiyaları təkrar edəm. Onlar siz ikinci versiyanı heç diqqəti almadınız. İki ad versiyası. İki ad versiyası. Bu Nurad ola bilər, Nura Suri. Aksana Rəsulova da ola bilər. Günay İbrahimli də ola bilər. Pərvin Abiyeva da ola bilər. Səmra da ola bilər. Bax, bu 5 nəfərdən biri ola bilər. Aktrisalardan danışırıq. Seyrə Sevinc Əliyeva da ola bilər. Amma Nura Suri maraqlı versiyadır. Bu xatun da ola bilər. Xatunun da iki adı var. Öz adı və xatun adı. Bəli, bəli. Öz adı və xatun adı. Nuran da əslədə Aynurədir, bilirsiniz. Bəli, bəli, bəli. Amma Aksana öz adındadır. Yəni, Aksana doğulub, Aksana kimi də tanıyırıq. Priçov tut Aksana. Nəfəs də ola bilər, adı başqa idi. Aksana ola bilərdi, yəni, maskarxasında. Nəfəs nədə? Amma deyir, uşaqlıqda. İndi yox, uşaqlıqda. Hər birinizdən bir versiya almaq istəyir. Coşkun bəy, sizin versiyanız? Qoy olsun nəfəs. Nəfəs. Kamilə xanım? Günəş. Nəfəs, günəş. İndi nə olacaq? Faiq bəy? Mən qafiyə deməyəcəm. Rəqqasə Fatimə. Fatimə. Nigar xanım. Nura Suri olsun. Murad. Nuran, sən dedin. Onda Səmra. Səmra. Təşəkkürlər, hürmətli detektivlər. Hürmətli Xarı Bülbül. Biz sizi yola salırıq. Biz sizi yorduq dərin. Təşəkkürlər. Buyurun. Detektivlərimizin bu an olan təxminləri belədir. Xarı Bülbül maskası arxasında kimdir? Həyəcanlı, sirli şovumuz Maska Şovu davam edir. Və indi meyvələrimizin kraliçası nar gəlir. Elnare belə eləyər. Elnare bundan kökdür. Öz aramızda gəlişi də möhtəşəm daha. Hələ ipucularını demirəm. Baxaq. Hər
Hər vaxtınız xeyir. Hörmətli nar sevənlər. Çox maraqlıdır. Mən belə başa düşürəm ki, bu şouda sənin kim olduğunu tapmayıblarsa, deməli, sən olduqca rəngarəng personajsan. Bu aparıcıdır. Rəngarəng, İndi deyəcəksiniz ki, bu niyə ağıllı-ağıllı danışır? Mənə olar, adım imkan verir. Siz hələ deyəsən, narı yaxşı tanımırsınız. Aa, adım imkan Kimsə verir. Məni meyvə, kimsə gilə meyvə kimi tanıyır. Bəzilərinin xoşuna sırf sarışın kimi gəlirəm. Bir şeyi dəqiq bilirəm ki, nara aşıq olanlar onun rənginə heç fikir də vermirlər. Ac qarına nar şirəsini içmək ziyandır. Amma mənə ac olanda da, tox olanda da qulaq asmaq olur. İnanmırsınız? Yoxlayaq. Estoy presente ahora. Me amo. Estoy libre de mi ira. Estoy libre de mi tristeza. El amor es mi experiencia. Permanentemente están a disposición de los turistas. Siempre que te pregunto, que cuando, cómo, dónde, tú siempre me respondes. Quizás, quizás, quizás. Y así pasan los días y yo desesperando. Ola bilər, amma mehriban zəki də ola bilər. Amma Murad, Zilxan deyil, zillərdə çətinlik çəkir. Pasan los días y yo desesperando y tú contestando quizás, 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 quizás. Permanentemente están a disposición de... Hörmətli detektivlər, eyni rəng giymiş ya, hə? Bə, çox yaxşı yaraşır Narmənə. Pərdə saxla, xahiş edirəm. Başdır, nar aləlidir. Hərdən xatırladın. Həm də nar aləlidir. Bəlkə də. Bunu nəzər almalıyıq. Kamilə. Burada ipucularından birində deyildi ki, həm də mən ağıllıyam, adımda da bu öz əksini tapıb. Mənim çox sevdiyim bir aktrisamız var. Eyni zamanda səhnədə çox gözəl mahnılar da ifa eləyir. Düzdür, bu ritmdə olmasa da. Məsələn, niyə də Mehriban Zəki olmasın? Uyda, super variant. Çox gözəl versiya. Super versiya. Mən deyim. Buyurun, Nigar xan. Ağıllı dem, yəni ağıl əslində bizim show biznesi hamı özünü ağıllı sayır. Ona görə də yəni bunu Bu çox yaxşı dedin. Çox pardon, yəni vallahi. Elə deyil amma, hə? Elə deyil əslində. Yo, yo, yo. Ağıl o mənada yox. Özünə söyləmək mənasında getmir ağıl. Ağıl orada mən elə anladım ki, adımda ağılla bağlı olan bir ipucu var. Amma belə də ki, ipucu deyiləndə sən burada deyildin, ay Nigar. Getmişdir. İpucunu verəndə sən burada deyildin. İpucu şkala. Versiyasını desin. Versiya. Okey, versiya mən düşünürəm Fidan Xəciyeva, amma bəlkə də bilmiyorum yəni. Məncə deyil, Fidan xanımla dünən danışmışam, İspaniya üçün. Piu, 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 piu. Əlbəttə ki, əgər Fidan xanım məni aldatmayıbsa.
Faiq bəy, çox düşünürsünüz, nə düşünürsünüz, nə fikirləşirsiniz? Mənim ilkin versiyam Xuraman Şuşalı idi. Xuraman Şuşalı da uşaqlıqda Bənövşə xorunda oxuyub. O İşvə, Naz falan hamısı var. Biraz belə vokal tipli səsi var onun. O da ola bilər, amma Elnarə mənimlə bir mahnıda bərabər mənə kömək eləyib, bek vokalları yazıb. Mən onun səsi necə dəyişməyini gördüm. Qoca insanın səsini belə verirdi. Mən nədənsə Elnarə deyib susuram. Və Natəvan Həbibi ola bilməz də ola ki. Bilər. Ola bilər. Bilər. Hə? Ola bilər. Üçü də W3-odandı. Baxın, Vaqif Qarayzadənin necə gözəl məktəbi var. Bəlkə Röyadır? Yox. Röya yox. Röya. İşi var idi Röyanda? Yox. Səs tembri fərqlidir burada. Coşkun, professor. Professor bugün çox çətin bir vəziyyətdədir. Buyurun. Belə, Nar, çox gözəl çıxış elədin. Yəni, həm keçən mahnıdan bu mahnıya yer göy qədər fərq var. Alqışlıya zəhmət olmasa. Biz bilirsiniz, duetlərimiz çoxdur Azərbaycanda. Mən bir duet ortağının adını çəkib, Niyam Səlami, 7-17-də oxuyur deyə xanım. Nəfəs. Xəyalə Manafova. Xəyalə Manaflı. Yox. Səidə Sultan. Yox. İradə İbrahimova. Yox, da hamısını dediniz. Nəfəs. Şadı. Bir yerdə də işləyirdilər. 7-17-də kim var idi başqa? İzzət Bağırı. Aman Telonu oxuyurdu özdə. Hansı illərdir bu? İzzət Bağırı. Aynur Dadaşova. Aynur Dadaşova. Yox. Ola bilməz. Olar mı? Yox. Bax, reaksiyası olmadı. Fikir ver. Deyəsən... Aynur Dadaşova. Amma hər şey eləyəcək ki, sənə reaksiyasını bildirməsin. Amma ağıl məsələsində gəlin. Murad, Coşkun bəyin keçən dəfəki fikirlər çox maraqlı idi. Çox pardon. Bəlkə Səidə Sultandı. Yox, Səidə o boyda deyil axı bu. Səidə Sultan da səsini dəyişdirə bilir. Yox, Aynur Dadaşova. Səidə Sultan gözəl parodiya da eləyir yeri gəlmişkən. Aynur Dadaşova ilə oxşuyur. İcazənizlə mən... Yəni, mən səsindən hiss elədim. Buyur. Mən də deyim. Mən elə keçən dəfədən bəri o variantdan möhkəm tutdum. Elə ən başlanğıca dedim ki, meyvələrdən üç meyvə var. Biri Röya, biri Nata, biri sən. Adındakı nar sözü Elnarəyə eyham edir. Amma bugünkü nömrədən hansı qənaətə gəlirəm? Birincisi, 20 ildən çoxdur ki, dostluğumuz var Elnarə ilə. Və Elnarədə maraqlı bir parodiya xüsusiyyəti görmüşəm. Səhv eləmirəmsə, studiyada belə bir epizod yaşadıq. O, rəhmətli İlhamə Quliyevanın səsi ilə oxudu. Səsini dəyişdirdi və sanki bugün qisas oxuyan ifaçı idi. Mən o bənzərliyi, o rəngi tutdum. Bir də ki, bu çox önəmli bir məqamdır. Xarici dildə oxumaq təcrübəsi. Hiss olunur ki, bu adam bir gecəyə öyrənməyibdi. Bu mədəniyyətdən xəbərdardır. Bəli, mənim bir versiyam da var. Burada onun... tələffüzündə də Elnarə var idi. Mən ona görə Elnarə versiyasının üzərində yenə də... Yaxşı, o qədər bəsit olmazdı. Bir sual. Elnarədirsə, mən də elə düşünürəm. Axı, adın ağılla bağlılığı yoxdur. Ay, sağ ol. Mən ona bir mahnı yazmışdım. O məqamı yaddan çıxartmışdım. Ayqız Oyan mahnısında belə bir misra var idi. Ağıllan. O, bəlkə də bu... Amma o mahnı ilə adını... Ad, bəlkə də... Nar sözünün mənası nədir? Nar. Bax, nar sözünün adı mənası nədir? Peki, aparıcı Nərgizdir. Nərgizin ağılla nə əlaqəsi? Biz ağıldan danışırıq. Ağılın ağıllısıdır Nərgiz Cəlilov. Yox, ey. O, adının mənasına. Addan danışıram ki, yəni biz indi bu mövzunun üzərində dayanmışıq. Baxın, ağıl, nar. Bu, hər iki sözün yəqin ki, bir başqa mənası da vardır. Düzdür mü? Nar sözünün. El, eldir. Aha, nar da nardır. Amma nar başqa bir mənası var mı narın? Misal üçün, digər dillərdə. Bəlkə həm soyadıdır, amma... Xəlilova. Xəlil nə deməkdir? Xəlil ifadəsindən. İngilisdilli, yəni ifasında heç bir qüsur yoxdur. Ağılma bilsiniz kim gəldi? Beyxan da deyəcəyində, çıtıma çalır. Məryəm Şabanova, ola bilər. Aha! Niyə də yox? Narın deyilər, bir dənə də mənası var, od. Yəni, belə bir mənası da var. Amma gəlin, mikrofonu verim Nara. Nar bizə iki fakt deyəcək. Birinci faktı deyir, sonra ikinci faktı deyir. Biri doğru, biri yalan. Yalanı doğrudan ayıran. Buyurun, Nar. Ölümcül xəstəliyə qalib gəlmişəm.
Kariyerama gruptan başlamışam. O dedi ki, ölümcül xəstəliyə qalib gəlmişəm. Sonra dedi ki, kariyerama gruptan başlamışam. İkincisi daha çox auditoriya qiymət verdi və ona doğru sandı. Coşkun bəy? Şübhə doğurdu qrup deyəndə. Bəlkə çaşdırır, hə? Çaşdırır bəlkə də. Amma tamaşaçı belə hissiyatlıdırsa, onda Əminə xanım da ola bilər. Kim? Əminə. Okay. Yusif qızı. Yox. Şirin. Amina. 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 İfaçı Amina. Əminə də adı. Həm röya, həm nə tavan səsi var, hə? Əminə. Təxəllüsüdür. Amina. Amina. Hə, təxəllüsüdür. Təxəllüsü olan Amina. O da ola bilər. Kəmlə xanım. Bəli. Sizin son versiyanız. Aha, burada belə anlaşıldı ki, amma düzdür, mən bu variantlardan istəməzdim ölümcül xəstəliyədən xilas olunmuşam seçim. Amma bilmirəm, qrupda, yəni versiyalarımda qalıram. Covid-19-dan söhbət gedə bilərdi, güman, yox bu məsələdə. Aa, ola bilər, doğrudur. Baxın, mən birdən ağlıma gəldi, deyir, adımdan da bəlli ki, mən ağıllıyam. Xan qızı Natavan ağıllı olur, baxı. Natavan həbibi. Nigar Cəmal. Sərdən adamı o qədər çaşdırırlar ki, bilmirsən kimi deyəsən. Yəni, qruplardan söhbət gedirsən, ya Aypara qrupu, ya W3 qrupundan, bilmirəm. Kristal qrupu ola bilər. Mən də deyim. Nigar Cəmal, bir addım dediniz axı bayaqlar, bir addım demişdiniz. Vallahi bilmirəm, çünki mən düşünürəm, Fidan Həciyevan demişdim. Fidan Həciyeva. Sonra Dilarə Kəzimova, amma onlar heç bir qrupda oxumayıblar. Bəlkə aldadırdı. Dilarə oxuyur. Bəlkə aldadırdı. Murad, formal, milk ikisiz, Harmony, Dilarə oradan çıxıb. Bəli, Dilarə də qrupdan çıxıb. Dilarə. Dilarə olsun. Nigar xan Dilarə dedi. Murad. Mən valla nara üst tuturam, bax gələn dəfə ipucları ilə, cümlələrlə, yerişinlə, hərəkətinlə, səsinlə mənə bir işarə verginə ki, mən düşünüm ki, bu Elnarə deyil. Amma hələ ki, Elnarə deyirəm. Məsə, Elnarə olmamağa bir səbəb ver mənə, Aynar. Çox çətindir, çox həddən ziyada çətindir. Murad, bu işarə sənə idi. Hörmətli detektivlər. Diqqətli olaq və çox xaş edin ki, mütləşəkdə qeyd edin. Çünki bu qeydlər növbəti şovlarda da sizə lazım olacaq. Narın qarşısından yaza bilərsiniz, hansına siz düşünürsünüz ki, hə, bax, bu ola bilər, bu məşhur ola bilər. Və siz bunu qeyd edənə kimi, mən isə narı yola salıram. Buyurun, nar! Detektivlərimizin bu an olan təxminləri belədir. Nar maskası arxasında kimdi? Hər dəfə ondan müdrik sözlər eşidirik, bizə yol göstərir. Bu dəfə isə bizi çox düşündürəcək. Molla Nəsrəddin gəlir! Hörmətli tamaşaçılar, hörmətli auditoriya, hörmətli detektivlər. Mollanı görən kimi əlim təsbihə uzanır. Gör nə deyir. İpucu. Gəlin bir lətifə danışım sizə. Deməli, bir gün Molla Nəsrəddinə yaxınlaşıb deyirlər ki, ay Molla, bəs bir veriliş çıxıb, orada mahnı oxumaq lazımdır. Molla deyir, avala mənim səsim var ki, mahnı oxuyur. Gələn adam da buna deyir, ay rəhmət deyin nəvəsi, sən özün bilmirsən ki, indi oxuyanların çoxunun səsi yoxdur. Molla da deyir, hə, doğrudan ha. Və həmin verilişə razılaşıb gəlir. Nə baxırsınız, lətifənin ardını gözləyirsiniz? Lətifənin qalanına isə canlı baxarsınız. Mən gedirəm. Siz Molla əmi gələnə qədər bir kəfli yotlu çay düzəlir. Molla!
Şahlar, Azar Şahlar. Europa. Gördünüz Molla'nın yanındakı hanımlar falan, rəqslər. Çox yaxşı ifa etdi və çox gözəl bir ifa idi. Mən gördüm ki, hamı da, bütün detektivlər də auditoriyamızda coşdu əməlli başlı. O enerjini Molla'dan, Molla Nəsrəddindən ala bildi. Kamilə xanım. Yəni, Molla əmi, sən o qədər baməzəlisən ki, sən o qədər şuxsan ki, mənim bir qədər bilsən kimi xatırladırsan. Aha. Tülki həccə gedirdə molla vardı ya. Əsə aldım əlimə, təsbih taxdım qoluma. İndi, nəysə. Faiq bəy, Nigar xanım, yaxşı sizinlə danışaq. Okey, tamam. Deməli, keçən dəfə mən düşünürdüm ki, bu Eldar Qasımovdur. Əminəm ki, Eldar deyil, dəqiq də. Yəni, bu insan... Nədən fikirləşdiniz ki, Eldar? Çünki ingiliscə danışsa, o qədər bir... Eldar ingiliscə danışanda aksenti yoxdur. Burada çox güclü bir aksent var, bu bir. Yəni, insan ingiliscə... Bəlkə qəstə aldatmaq üçün belə deyil. Ola bilər, amma bu mahnının sözlə... Aksent üzrə mütəxəssis Nigar Cəmalzadə. Mütəxəssis reaksiyasıdır. Bu mağnada belə bir sözlər var. Oyandım New York City-də. Yəni, Molla, you know, New York City-də, yəni, woke up in New York City. What the... Are you doing over there? Yəni, dəhlisi yoxdur. İnanılmaz şeylər baş verir. Və mağnının o qədər bir sözləri var ki, yəni, Molla, yəni, heç bir dəhlisi də yoxdur. Yaraşmır, nə Molla ya? Yəni, tərcüməsini bilmir. Yəni, günah. Yəni, hər bir şey, hər bir şey xüsusi diqqət edin. Molla yanda qızlar vardı, onlara diqqət eləmədiniz. Mən elə onu soruşmaq istəyirdim. Molla yanda qızlar vardı, heç ona diqqət eləmədiniz. Qızlar da belə cip-cip cücələrim kimi indi, yəni. Amma baxmırdı qızlara, bax. Mən fikir verim. Ola bilər, amma... Eşəyə baxırdı, arkadaşı ilə yanda. Axırda eşəyə öldüm Mollanın, o heç. Amma... Qabaq düşünürdüm ki, Eldardır. İndi bilirəm ki, dəqiq Eldar deyil. Kimdirsə, mühtəşəmdir, amma bilmirəm. Bilmirsin. Murad, Molla Nəsrəddin, sizcə bu maskanın arxasında kim gizlənib? Hələ ki, heç kəs ad deməyib, ha? Valla, mən də bayaqda onu fikirləşirəm ki, Molla və arkadaşı eşək bizə hansı mesajı göndərmək istəyir, bizi ağlımızı niyə çaşdırır, nədən çaşdırır. Bir çox variantlar var. Hətta ötən həftələrdə eşitdiyimiz ipucularından da müəyyən xatırlatma edirəm. Yenə o yol göstərmə məsələsi ağlımdan çıxmır. Burada DJ Tural variantı canlanır. Sonra Mollanın belə sürətlə əyaqlarını belə qəribə. Bir də eləyə bilərsə o əyaqlarımızla oynayırız da belə sürətlə belə.
Baba, Azad Şabanov. Baba, bak, Azad Şabanov Abşeron torpağı mahnısını okuyanda həmişə belə şeylər eləyir. Sonra Fuad Musayev ola bilər, səs təmirə xan. Amma çox istəyərdim ki, bizim Molla maskasının arxasında çox istəyərdim ki, bilirsiniz kim olsun? Abbas Bağırov istəyirdim olsun. Çox istəyərəm. Yəni, Abbasın yumor hissi mükəmməldir, ən azı. Ola bilər, əslində ola bilər. Faiq bəy. İctimai televiziyanın çox istedadlı aparıcısı, eyni zamanda çox gözəl oxumaq qabiliyyəti olan Eldar Rəsulov ağlıma gəlir mənim. İkincisi də, ipucuların birisində söyləmişdi ki, mənim göy gözlərimə görə, mənim ala gözlərimə görə, İslam Mehrəliyev də ola bilər. Çünki, bax, baməzəlik İslam Mehrəliyevə yaxın. Bu versə kişilə də var. Deyib bu sözü, ala gözlərimə görə. Ha, o ala gözdür kimdirsə. Bax, deyirəm də. Maraqlıdır, bax. Həqiqətən, çox maraqlı versə, Murad. Bundan qabaq ki, çıxışında söyləmişdi ki, yol göstərir. Və ala gözdür. Susuz aparıb, sus gətirir. O, İslam Mehrəliyev ola bilər. Bir də ki, Eldar Rəsulov fikirləşirəm. Əla, Coşkun bəy, siz dediniz ki, mən versiya deyəcəm. Bəli, deyəcəm, amma... Fikirlərim var, amma sonra deyəcəm, dediniz. Mən elə... Bəyək bir ad çəkildi burada. O məni şübhələndirdi. Yəni, bu mollanın həm boyu, buxunu, həm xarizması. Belə deyim də. Salih Bağırov. Kim? Kim? Salih Bağırov. Samir Yasahir. Salih Bağırov. İctimai televiziyanın cümə axşamı verişinin aparıcısı. Cümə axşamı. Nəinki cümə axşamı? Cümə axşamı verişi molla. Bəli, bəli. Cümə axşamı molla. Aaa! Necə ağlınıza gəlməyir? Murad, əlavə elə. Mən dedim siz kirləşin, xırdalıyır. Amma Salihin gözləri qaradır. Düzdür. Salihin gözləri qaradır. Sağ olun. Akademik bütün versiyaları kökülürəm. Kamilə xanım. Versiya deməliyəm indi, yoxsa... Sən mən ikidən versiya deyim, sonra səndə. Alagöz məsələsində ora yazın Rüstəm Cəbrayılov, bir də Azər Aydəmir, bir də üçüncü Murad Arifdir. Yəni, Alagöz çox deyil burada. Azər Aydəmir ola bilər, Hə, doğrudan. Özdə aktordur, teşəkkür edəm. Azər Aydəmir! Yəni, deyirsiniz, onun ingiliscəsi belə bərbatdır. Bərbat deyil, indi... Yıxın Nigar xanımın dediyinə görə. Aldada bilər, Coşkun bəy, aldada bilər. Burada bərbat, aldada bilər. Dönə-dönə üzr istəyirəm. Siz misal üçün... Misal üçün deyirəm, Hindistan başnazirinin ingilis dilini eşitmişsiniz. Yəni, ona gəlin ilişməyək, çünki indi kim necə bacarır, elə də danışır. Amma... Rüstəm Cəbrayılov necə? Rüstəm Cəbrayılov daha çılğındır. Daha çılğındır? Daha çılğındır. Çılğındır. Molla nəsilətindən də çılğın. Onda bəlkə qeymi imkan vermiş çılğınlığı göstərdim. Amma Rüstəm Cəbrayılov məncə ingiliscəsi belə deyil. O da var. Amma birdən alladırlar da. Özür deyiz ki, qarşısına tapşırılıq qoyulur. Tapşırılıq qoyulur. Əziz detektivlər, gəlin onda Molla Nəsrəddin özü haqqında iki fakt desin. Desin. Biri yanlış, biri doğrudur. Auditoriyada kömək eləyəcək detektivlərimizə. Odur ki, hörmətli Molla Nəsrəddin. İstəyərdik ki, özünüz haqqda iki fakt yanlışı doğrudan hayranlar eləşirlər. Buyurun. Mən bu şəhərdənin konsertini aparmışam. Mənim səsimi bütün Avropa işidib. Ya Nəsimli, ya da Tural Əsədov. Ya da İlkin Həsəni də aparım. Çox pardon, çox pardon. Hörmətli auditoriya, gələn detektivlərimizə kömək eləyək. O dedi ki, mənim səsimi bütün Avropa eşidib. O dedi ki, mən bu şəhərdə nə aparmışam? Bu şəhərdənin konsertini aparıb və hörmətli detektivlər, gördünüz, bu şəhərdənin konsertini aparıb deməsi və auditoriyanın bunu xüsusi olaraq dəstəkləməsi coşqun. Sizinlə davam edəydi, onda. Mən yenə şübhə ilə yanaşıram. Neçə ildir konsert verirsiniz? Neçə ildir? Kimlər aparıb sizdə? 23 ildən artıq. Yox, gəlin belə danışaq da. 3 il. Bu şəhərdə versiyası doğrudursa... Bu şəhərdə versiyası doğrudursa, bu şəhərdə versiyası doğrudursa, bu yox, bu ya Nəsib Nur ya da İlkin Əsən olacaq. Nəsib Nur inanmıram. Mən düşünürəm, amma indi gəlin baxan görür, susuz aparıb susuz gətirmək, yol göstərməyin. Əşək hamı belədir. Yol göstərməyin İlkinə adiyyatı var, İlkin Əsəni yol göstərib ki, məsələ, yolla bayaq müfəttiş rolunu oynayıb bu nə baxsa. Bəlkə F1, F1, formula ola bilər. Formular aparıcıları kim idi bizdə? Formula aparıcısı, yəni orada Turalın səsi gəlməmişə. Çünki baxın, bu insan deyir ki, Avropada deməli, ya Eurovision aparıcısıydı, o Eldar Qasımov, bu Eldar deyil.
Amma bir şey de var. Yani Eurovision'da belki ballar okumuştu. Büda Tural da okumuştu ballar. The 8 point goes to sizin, whatever. Sizin Eldar olabilmez Nigar? Yok yok, Eldar'ın sesi de değil. Hiç nesi Eldar'ın değil. Tural Esad'ın hiç ne gördünüz ki yani olsun. Hiç nesi demiş. Valla. Eğer Tural Esad'ın ise eşit olsun eşit olsun. Kimin ağlanır? Tespih mi ki Eldar'ın tespihiydi? Yok yok yok, Eldar bir değil. Bir dakika, Azer Aydemir varyantı üzerinde yine de bir sualım var. Hemkarlarımla soruşmak istiyorum ki Azer her hansı bir Avrupa kinocan. Yok yok, Azer aktördü. Azer aktördü. Sesini bes nece Avrupa eşidip? İndi de yine onu soracağım da. Sizce Azer her hansı bir kinoda çekilerek hemen o kino Avrupa festivallarında olup mu? Yo, var yo. Mı böyle bir tercih? Bir var. Maraklı bir versiyonu aslında. Bir de var bütün Avrupa. Ses bütün Avrupa'da yani çap daha büyük. Ben düşünürüm Eurovision'da baldan ballar okuyan. Ya Eurovision olabilir Dural ya Formula 1 olabilir. Eğer doğrudursa. Salih doğrudan sensin bu. Salih niye sen ben bu molla arkasında Salih görmürüm değil mi? Bilmiyorum. Gəlin onda son versiya olaraq hər kəs öz versiyasını, öz fikrini söyləsin. Coşqun bəy, sizcə? Mən yenə Salih Bağırov deyirəm. Salih Bağırov. Çünki versiyalardan biri çox yaxındır mənə. Kamilə xanım. İslam Mehrəliyev diaspora xətti ilə xaricdə tədbirlər aparıb. Bu var. Bir dənə də variantım var. Düzdür, burada bütün o xarici və bu şəhərdən konsertlərin kənara qoyuram. Mən qayıdıram keçən dəfə ki ipucuya yol göstərirəm. Siz yoldan danışdınız, başqa versiyalara getdiniz. Bir vaxtlar Turan İbrahimov veriliş aparırdı. Yolun ortasında. Mən də qonaq olmuşam onun. Onun boyu uyğun gəlmir axı. Gələ bilər. Maskab da, maskab da. Deyil. Yəni orada... Yo, Salih əylmə. Aydal. Maskab başı yəkədə axı. Mən elə Eldar Rəsulov deyib deyənəcəm. Buyurun. Tural Əsədov. Tural Əsədov. Murad Arif. Hal-hazırda indiki bu iki ipucunun üzərində mənim Azad Şabanov variantını çıxıram, Fuad Musayev variantını çıxıram, DJ Tural variantını çıxıram, Rüstəm Cəbrayılov variantı çıxır, Azər Aydəmir variantı çıxır. Bu qalır ya Avroviziya müğənniləridir, Samir Cavadzadə, Nadir Rüstəmli, ya da ki Avroviziyada balları, puanları deyən Tural Əsədov. Bu qədər. Təşəkkürlər, minnətdarıq, müzakirələr, söhbətlər. Gəlin bütün bu söhbətləri ümumiləşdirək. Detektivlərimizin bu an olan təxminləri belədir. Molla Nəsrəddin maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, indi son səs vermək olacaq və biz digər 4 maskanı bura dəvət edəcəyik. Onlar bu səhniyə gələnə qədər gəlin onların bugünkü çıxışlarını bir nəzərdən keçirək. Hürmətli tamaşaçılar, çünki hal-hazırda bu səhnədə 5 maska deyənəm və onlar bugün təbii ki, bizi çox təəccübləndirdilər. Həm ifaları ilə, həm rəqsləri ilə. Buna görə bir alqışlayaq onları zəhmət olmasa. Bugün, bu axşam bir maska məhz maskasını çıxaracaq. Biz biləcəyik ki, hansı məşhurdur bu maskanın arxasında gizlənən. Hal-hazırda mən detektivlərə üzmə istəyəcəm. Hörmətli detektivlər, siz bugün bir maskanı şovda saxlayacaqsınız və maraqlıdır ki, kimi saxlayacaqsınız? Kamilə xanım, bir ad deyin. Çox şətin bir seçim verdiniz. Hamınız mühtəşəmsiniz və nömrələr biri-birindən gözəldir. Amma mənim
qəlbimi Qorilla fəth edib. Qorilla! Hörmətli Murad. Mən onu Elnarə kimi bilib nar deyirəm və onu xilas edirəm. Nar! Yəni, o Elnarə deyilsə, Elnarəyə bir təşəkkür eləsin. Coşkun. Mən kəpənəyi xilas edirəm. Kəpənə? Üç detektiv, üç fərqli seçim və Nigar xanım, maraqlı siz kimi deyəcəksiniz? Qorilla. Qorilla! Qorilla! İki səs artıq Qorilla da var. Faiq Ağayev. Mən də Qorillanı xilas edirəm. Qorilla! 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 Üç səs də şovumuzda qalır. Təbrik edirik Qorilla sizi. Hörmətli Qorilla, biz sizi yola salırıq. Sizə uğurlar növbəti şovumuzda görüşərik. Sağ olun. Ay, dəhşətdir də bu Qorillada. Biləcəyi, hörmətli auditoriya, çox xaşın diqqətlə məni dinləyin. Siz indi səs verəcəksiniz. Sizin əlinizdə pultlar var. Və 4 seçim var. A, B, C, D. Siz ən çox kimə səs versəz, məhz həmin maskanın maskasını çıxarmağını istəyəcəksiniz. Ən çox səs verdikləriniz iki namizəd maskanı çıxarmaq üçün təbii ki, burada qalacaqlar. Və ən az səs toplayanlar isə məhz bizim şovumuzda qalacaqlar. Hörmətli auditoriya, mən bilirəm ki, sizin üçün çox çətindir. Amma siz əgər kəpənəyin maskasını açmasını istəyirsinizsə, A düyməsini, əgər Molla Nəsrəddinin maskasını açmasını istəyirsinizsə, B düyməsini, Narın maskasını açmasını istəyirsinizsə, C düyməsini və Xarı Bülbülün maskasını açmasını istəyirsinizsə, D düyməsini sıxacaqsınız. Sizə uğurlar. Səs vermə başlasın. Görəsən auditoriya ən çox hansı maskaya səs verəcək? Hansı maska ən çox səs toplayacaq? Hansı maskalar ən az səs toplayıb şovumuzda qalmaq imkanını əldə edəcəklər? Maraqlıdır. Ən həyəcanlı anları yaşayırıq. İctimai televiziyanın efirində maska şovunu izləyirsiniz, hörmətli tamaşaçılar. Və beləliklə, stop, səs vermə dayansın. Stop, artıq səs vermirik. Və mənə maraqlıdır ki, hansı maskalar şovumuzda qalır. Hal-hazırda səslər hesablanır. Və bir neçə saniyədən sonra mən iki maskanın adını çəkəcəm ki, onlar maska şovda, ən sirli şovda qalırlar. Bizim şovumuzda qalır Nar və Xarı Bülbül. Onlar bizim şovumuzda qalır və növbəti mərhəliyə keçid alırlar. Təbii ki, mən həm Narı, həm Xarı Bülbülü yola salıram. Buyurun. Hərəkətlərinə baxın, Xarı Bülbülün. Diqqət edin. Hörmətli tamaşaçılar, hörmətli detektivlər və hörmətli auditoriya. İndi biz səs vermənin ikinci mərhələsinə keçid alırıq. İkinci mərhələdə də yenə auditoriya səs verəcək. Və auditoriya təyin edəcək ki, hansı maskanı açırıq. Amma bundan öncə mən istərdim ki, onların öncəki çıxışlarına, ilk şovumuzda olan çıxışlarına bir nəzər yetirək. Gülə, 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 coşsun könlüm. Gülə, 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 ötsün ömrümüz. Gülə, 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 gülə,
arkadaşım şık, arkadaşım eşek. Arkadaşım eş, arkadaşım şık, arkadaşım eşek. Arkadaşım eş, arkadaşım şık, arkadaşım eşek. Arkadaşım eş, arkadaşım şık, arkadaşım eşek. Bütün tamaşaçılar baktık, bir daha o heyecanı yaşadık. Hürmətli auditoriya, səs verəcəksiniz. Hansı maska? Molla Nəsrəddin, yoxsa kəpənək bugün maskanı açacaq. Amma detektivlərimiz, təbii ki, bu işdə düşünürəm ki, auditoriya kömək eləyəcəklər. Məsləhətləriniz, kim maskanı açsın, kim xilas olsun? Təbii ki, kim xilas olsun deyəndə digərinin təbii ki, maskasının açılmasına deyirsiniz də. Düzdürmü? Coşqun bəy. Bu oyunda, kimi xilas etmək istəyərdiniz? Çox sağ ol ağa. Bu oyunda nə uduzan var, nə udan var. Amma təbii. Mən elə gəldi ki, həm televiziya tamaşaçıları üçün, həm auditoriyada oturan tamaşaçılar üçün, həm bizim üçün çox maraqlıdır ki, o molla kimdir? Bax, bəyaxdan biz o qədər müzakirə edirik. Çox şirinsən, çox sevimlisən, çox millisən. Amma sən bizi çox çaşdırdın. Sən bizim, deyəsə, sənətimizin üstündən, yəni dedektiv sənətimizin üstündən xərc çəkmək istəyirsən. Coşqun bəy. Ona görə mən istəyərdim ki, auditoriya diqqətlə fikir versin və molla maskanı çıxartsın. Kamilə xanım. Molla əmi o qədər şirindi ki, o qədər gözəl rəqsləri var ki, o qədər maraqlı... Bay, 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 bay. Mənə oradan elə gözəl emosiyalar ötürür ki, elə istəyirəm mən Molla əminin üzünü görüm. Amma çox istəyirəm. İç üzünü, iç üzünü. Məsləhət verirsiniz də, hə, məsləhət verirsiniz. Bunu biləsiniz, məsləhət verirsiniz. Kimə? Auditoriya dəyişə bilər fikrini, təbii ki, bilirik. Yox, əlbəttə, əlbəttə, mən öz fikrimi söyləyirəm. Kimimizi Çox diqqətlə baxırsınız, çox düşünürsünüz. Diqqətlə baxıram. Məncə, kəpənəyə hələ şans vermək lazımdır. Kəpənəyin maraqlı səhnələri, maraqlı nömrələri irəlidədir. Amma mollanın kim olması sualı ilə biz artıq qala bilmərik. Açsın molla maskasını. Əslində, hamıya maraqlıdır. Kimdir molla? Yəni, mənim üçün ən maraqlısı kəpənək. Kəpənək? Mən edib başa düşmədim. Siz... Auditoriyaya nə məsləhət verdiniz, Nigar xanım? Kimi xilas eləsinlər? Ah, kəpənək. Kəpənəyi xilas eləsinlər. Yəni, şovumuzda kəpənəyi saxlasınlar. Aydındır. Vəfay Qağayev. Kimi saxlamaq istəyir? Molla əmini saxlayın, Molla Nəsrəddini saxlayın. Mənə elə gəlir ki, o növbəti mərhələlərdə elə sizi çaşdıracaq, elə gözəl şovlar göstərəcək ki, onu qoruyaq. Ola bilər. Dərin təşəkkürlər. Hürmətli auditoriyam, eşitdiniz də detektivlər nə dedilər. İndi təbii ki, seçimi özünüz edə bilərsiniz. Sizindir seçim. Əgər siz kəpənəyin maskasını açmasını istəyirsinizsə, A düyməsini, Molla Nəsrəddinin maskasını açmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Sizə uğurlar, səs vermə, başlasın. B, B, B. Auditoriya detektivlərimizin sözlərinə diqqət edəcəklər, yoxsa elə öz fikirlərində qalıb, öz seçimlərini edəcəklər. Və? Səs vermənin nəticəsi bugün burada bir maskanın açılmasına səbəb olacaq. Və nəticə itibarilə ən sirli şovda bir maskanın arxasında hansı məşhurun dayandığını görəcək. Hörmətli tamaşaçılar, ən sirli şov, maska şov davam edir və səs vermə bitdi. Stop! Hörmətli tamaşaçılar, bir neçə saniyədən sonra ya Molla Nəsrəddin ya da kəpənək maskanı çıxaracaq. Seçim necə oldu? Auditoriya kimi seçdi? Hal-hazırda səslər hesablanır və biz biləcəyik kim bizim şovumuzda qalır, kim maskanı çıxarır. Mənə də maraqlıdır. Və səs vermənin nəticəsi hazırdır. Hörmətli tamaşaçılar, hörmətli auditoriya, hörmətli detektivlər. Adı açıqlayırıq. Kim bizim şovumuzda qalır? Kim maskanı çıxarır? Bu kəpənəkdir, yoxsa Molla Nəsrəddindir? Hörmətli kəpənək, Molla Nəsrəddin şovda qalır!
Hürmətli Molla Nəsrəddin, şovumuzda qalırsınız və biz sizi jala salırıq. Buyurun. Bu oldu maraqlı. Bu oldu maraqlı. Maraqlı oldu. İndi ayan maskasını çıxartsın. Açığı sonluq çox maraqlı oldu və auditoriyamız məhz bu gözəl ifa, bu sirli maskanın arxasında hansı məşrun olduğunu bilmək istəyir. Siz bizi o qədər təəccübləndirdiniz ki, hörmətli kəpənək, bizim hər birimizdə bir sual var. Görəsən, kimdir o? Amma, stop, bizə maraqlıdır. Bizim detektivlərimiz kimi düşünür? Görəsən, bu məşhur kimdir? Son dəfə təxminlərinizi eşitmək istəyirəm. Murad. His. His. Faiq bəy. Daha çox Ayan Baba kişiyi var fikir. Ayan. Çox sağ olun. Coşkun bəy. Zeynəb. Zeynəb. Nigar Cəmal. Mən düşünürəm ki, Aysel Alizadədir, amma kim olursa olsun... Aysel Alizadə. Möhtəşəmdir. Çox sağ olun. Və Kamilə Babayeva. Nə görəsə mənə elə gəlir ki, ayandı, amma dilimə gətirirəm Aysel Əlizadə. Aysel Əlizadə. Maraqlıdır. Mən isə dərin təşəkkürümü bilirəm detektivlərə. Hörmətli kəpənək, ifalarınız, rəqsiniz, çıxışlarınız o qədər gözəl idi ki, bu şovya görə sizə dərin təşəkkürümüzü bildiririk. Bu anları, bu həyəcanı bizə yaşatdığınıza görə dərin təşəkkürümüzü bildiririk. Bugün bu maskanı açanda ardında, arxasında hansı məşhurun olması doğrudan da hər birimizə maraqlıdır. Çünki sirdə saxladı, çox sirdə saxladı. Və mən xoşbəxtəm ki, hal-hazırda mən sizin yanınızda dayanıram və xoşbəxtəm ki, bu sualı ilk olaraq mən sizə verəcəm. Kim sən sən? Bravo, bir daha, bravo. Kemal xanım, verin mənə bunu, maskanı verin mənə. Əvvəla, valla hamımızı sözünün əsr mənasında belə sirdə saxlayın. Necə elədiniz, necə elədiniz ki, bu qədər detektiv tapan mədə? Gücünü saxlayırdım ki, oynamayayım, çox hərəkət eləməyim. Maksimum biraz ağır olmağa çalışırdım, amma birinci girişdə o ağırlığı saxlaya bilmədim. Çox şıltaq filan. Amma mən fikirləşirdim ki, kəpənəyin ömrü bir gündə elə mənim bir mahnından sonra yola salacaqlar. İkinci şansı verdilər, amma mən çox istəyirdim ki, baxmanı oxuyum, ifa eləyim. Çox sevirdim o mahnını. Təşəkkürümü bildirəm, ikinci şansı çıxı. Halal olsun. Yox, bizə sadəcə maraqlıdır ki, siz necə oldu? Heç kim, heç bir detektiv onun adını çəkmədi. Mən də onu deyirəm ki, heç kimin ağlına gəlməyən bir namizəd, bir personaj, bir insan ortaya çıxdı və bu o deməkdir ki, siz... Çox bacarıqlısınız. Təşəkkür edirəm, çox sağ olun. Mən şokdayam və mən sizə, bax, bu iki çıxışa görə, bu gözəl performansa görə, bizi mahircəsinə allatdığınıza görə mən sizə böyük təşəkkürümü bildirəm. Mən təşəkkür edirəm, çox sağ olun. Necə bacardınız, necə bacardınız? Bə, heç kim adınızı çəkmədi. Heç olmasa bir işarə vermək istəyirdiniz ki, bu mənə... Bir şey dedilər ki, bu 100% profesional... Musiqiçidir, səs sənətçisidir. Bəli, bəli. Hazır olun, təzə müğənni gəlir. Sizə bu lazım idi, lazım idi. Xeyr, duanı mən verdim, Kemalə. Yedi ifacı gəlir. Buyurun, Coşkun bəy.
Kemal'e doğrudan da mühteşemsin. Doğrudan da hem giyimin, hem obrazın, hem bizi dedektivleri şoka saldın sen. Öz hareketlerinden, öz musiqinden, mahnından, seçiminden, ümumiyyətlə. Bak, əsil performans bak bu idi. Teşekkür edirik sənə. Həqiqətən də biz şoktayıq. Halal olsun. Halal olsun. Çok sağ olun. Kemal'e, özünüzün maskan arkasında necə hiss edirdiniz? Mənə o emosiyalarınız var aldı. Nefesim kəsilirdi. Tam çatmırdı. O şey fırlananda, podium fırlananda bir dəfə, məşqdə hətta yıxılmaq təhlükəsi ilə qarşı-qarşıya gəldim, amma özümü topluyurdum. Məncə, yıxılmaq falan hiss olunmurdu. Kamilə xanım. Biz ümumiyyətlə anlamadıq ki, söhbət aparıcı, gözəllər gözəli Kemalədən gedir. Bravo. Murad, necə oldu ki, heç ehtimal eləmədiniz? Necə onu tapmadınız? Valla, dəftəri yazıb doldurmuşam. Bir dənə Kemalə bir evadı yoxdur burada. Kemalə, məncə aktrisa kimi, aparıcı kimi biz səni tanıyırıq, sevirik. Amma sən özdə ciddi addımlarla ifaçılığa başlaya bilərsin. İlgar Cəmal, şokdaydınız hep dönəndə. Kemalə dönəndə belə baxırdınız. Əslində, ən sevdiyim obrazlardan biri oldu. Yəni, çox təəssüf ki, Kemalə, yəni sən gedirsən bu şovdan. Çünki mənim ən sevdiyim nömrələrdən biri, yəni mənim üçün ən əsası, yəni mən xanımım özüm, qadınam özüm. Və o cəzibədər, şirin, yəni belə bir, yəni həmişə o qədər pozitiv idi, o qədər bir gözəl bir təəssürat. Obraz var idi, obraz yaratdım. Valla, yəni çox xoş gəldi mənə. Çox təəssüf ki, sən gedirsən. Təşəkkürlər. Təşəkkür edirəm. Kemalə xanım, siz bəyən veçsizsiz. Sizin haqqınızda hətta Nigar bir neçə söz dedi. Bu yaxşı ifadədir. Bu adam nə bilir? Coşkun bəy, mən içəri girəndən çox veçsiz kəpənəkdir. Yəqin o təəssüratı. Yəni özünə arxayın da. Yəni özünə arxayın. Dünya aləm vecinə deyil. Əsas çıxışıdır. Yəqin ona görə. Kəşki qalardım. Gözəl şovaya, maska şovaya və ona ayrı bir gözəlliyi bəxş etdin. Çox sağ ol, yaxşı ki varsan. Çox sağ olun, minnətdaram. Kemalə xanım, biz sizə dərin təşəkkürümüzü bildirmək istəyirik. Nəyə görə? Əvvəla detektivlərimiz tapa bilmədi, ona görə bir təşəkkürlər. İkinci təşəkkürlər ona görə ki, bizə o qədər gözəl təəssüratları bağışladınız. Enerji dolusunuz, mühtəşəmsiniz. İfanız da ki, çox gözəl. Bir daha eşidəyik Kemalə xanımı alqışlarınızla. Kemalə Piriyeva və baş-başa sizi qoyuram. Maskasız. Maska özündən aparım da. Sağ olun. Hörmətli tamaşaçılar, siz ən sirli şov, maska şovunu izlədiniz. Səndən getdi bu qatar Göydə bircə ovuç tüslüsü qaldı Saçımda əlinin tumarı qaldı Ovcumda əlinin istisi qaldı Məni aldı səndən getdi bu qatar Göydə bircə ovuç tüslüsü qaldı Saçımda əlinin tumarı qaldı Geçer bu qatar Gülsən gülüşünü Doğrayar biçər Ah çəksən ahından Keçər bu qatar